Noyabrın 8-də işğaldan azad edilən Şuşa şəhərindən yeni görüntülər paylaşılıb. Qalan News xəbər verir ki, kadrlarda əskərlərimizin şəhərin girişində olan erməni dilində Şuşi yazısını çıxarıb, əvəzinə üç rəngli bayrağımızın fonunda hazırlanmış Şuşa yazısı olan lövhəni yerləşdirdiklərini görmək mümkündür. İsim güşəsinin sol tərəfinə Türkiyənin, sağ tərəfinə isə Azərbaycanın dövlət bayraqları sancılıb. Daha sonra Azərbaycanın dövlət himni səsləndirilib. Diqqət çəkən məqamlardan biri isə himn səslənən zaman ərazidən Rusiyalı sülh məramlarının müşahidi ilə Rus jurnalistlərinin avtomobil kortejinin keçməsi olub. Onlar ərazidən keçərkən fərəqətdə duran və hərbi salam verən Azərbaycan əskərlərini görüb və Azərbaycanın dövlət himnini eşidiblər.